Bugün Azərbaycanın zəfər tarixində böyük şücaət göstərən vətən müharibəsi qəhrəmanı baş leytenant şəhid Azad Hümmətovun anım günüdür. Tank tağımı komandiri olan Azad Hümmətov Füzuli, Qubadlı və Laçın istiqamətlərində gedən döyüşlərdə iştirak edib, həyatını təhlükəyə ataraq düşmənin 5 tankını öz mövqelərimizə gətirib çıxarıb və dəfələrlə yaralı döyüş yoldaşlarını düşmən mühasirəsindən çıxarıb. Düşmənin ordusunu çoxunu məğlub edəyim, mühasirədən uşaqlarımız çıxarıb, tank gətirib. Yaralı daşıb. Mənim oğlum mənə belə tapşırmışdı ki, mən burada tək deyiləm ama ağlamayın, ancaq dua eləyin bizim üçün. Bir dənə onu deyə bilərəm ki, ruhları şad olsun bizim şəhidlərimizin. Fəxr eləyirəm hamısından. Bunlar hamısı müstəqillik dövründə demək olar ki, dünyaya gəlmiş övladlarımızdır. Onlar könüllü vətən müharibəsində iştirak ediblər. Azad balamız isə atasının, anasının layiqli oğlu kimi, elinin obasının layiqli oğlu kimi, qəhrəman tankçı kimi baş leytenant olaraq döyüşlərə qatılıb, öz ləyaqətli xidmətini başa çatdırıb və şəhidlik zirvəsinə yüksəlib. Ona görə də biz onun ruhu qarşısında baş əyirik. Biz şəhidlərimizin adının əbədiləşdirilməsi üçün dövlət tərəfindən atılan addımlarla birgə öz təkliflərimizi vermişik ki, şəhidlərimizin adları da əbədiləşdirilsin və bizim də rayonun payına düşən şəhid balalarımızın adları əbədiləşdiriləcək. Müharibənin ilk günlərində tankı ilə minaya düşən Azad Hümmətov özü ayağından yaralanmasına baxmayaraq, tankı idarə edən yaralı mexaniki 25 kilometr meşə ərazisində kürəyində daşıyaraq döyüş postuna gətirib. Müalicəsini yarımçıq qoyaraq yenidən müharibəyə qatılan Azad 27 oktyabr 2020-ci il tarixində Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bugün döyüş yoldaşları, dostları onun fədakarlığı və qəhrəmanlığından ürək dolusu danışır. Ən çox xatırladığım 27 sentyabr günü başladım Mətov Azad üçün tankla miniyə düşəndə tankla bərabər orada öz mexaniki yaralanmışdı həddindən artıq yəni, qan itirməklə o başladan Mətov Azad özü onu təxliyə eləyib müəyyən olunmuş yerə qədər gətirib oradan təxliyə etmişdi aparmışdı xəstəxanaya mən bunları yəni, görmüşəm təyinatını alıb hərbi hissəyə gəldi birinci gündən ilk gündən dostluğumuz yoldaşlığımız olub həmişə mərdliyi ilə, dürüstlüyü ilə, sadəliyi ilə seçilən bir yoldaş olub. Özünə qarşı tələbkar olub, tabisindəkilərə qarşı, necə deyim, həmişə qayğı keş olub, qayğı ilə yanaşıb. Ürəyində həmişə vətən sevgisi olub. Sözün əsl mənasında müharibə qəhrəmanı adına layiq bir şəxsdir. Hey, ürəyimə sıxıntı düşmüşdü. Azad qurban olum, özü bu qoru. Bir sözü var idi ki, deyir, əgər mən şəhid olsam, başımı dik tut, yəni ki, bilinən ki, qardaşın zirvədədir. Elə də oldu. Könüllü olaraq mən özüm də yazıldım. Son danışıqda ki, mən artıq yazılmışam, mən də gəlirəm. Mənə qayıtdı dedi, əgər ikimiz də həyatda olmasaq, bizim valideynlərə dəstək hekim olmaz. Birimiz sağ qalaq, birimiz isə nə olar olar. Axırda ki, biz ölkədən də, yəni ki, şəhidliyi, ayın 27-si işdə idim, zəng yolundu ki, Azad şəhid olub, yəni tanış bir adamla, ondan sonra əskər yoldaşı var idi, ona zəng elədim, dedi, bəli, şəhid olub, inanmırdım. Həqiqətən inanmırdım ki, ta ki, qapıya gətirənə qədər. Qeyd edək ki, Prezident İlham Əliyevin Vafiq sərəncamına əsasən Azad Hümmətova ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı adı verilib. Həmçinin vətən uğrunda Füzulinin, Xocavəndin azad olmasına görə medalı ilə təltif edilib. Bəli, qəhrəmanlar heç zaman ölmürlər. Onlar bir ölüb min doğularaq xalqın, millətin qəlbində əbədi yaşayırlar.